Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu mis, sink və xromdur. Bəli, bu üç metali bu gün biz birlikdə nəzərdən keçirəcəyik və mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları da siz ekranda görürsüz. İcincincə gəlin misdən başlayaq, mislə tanış olaq. Bu gördüyünüz təmiz misdir yerin tərkindən çıxarılıb və gördüyünüz kimi mis təbiətdə sərbəst halda rast gəlinə bilən bir elementdir. Bu isə bizim mis haqqında öyrənməli olduğumuz məlumatlardır. Mis deməli kimyəvi elementlərin dövri sistem cədvəlində yerləşən bir D elementidir. Yəni əlavə yarımqrupun metallarından biridir və kimyəvi işarəsi misdir. Gördüyünüz kimi, elmadə kuprum, Azərbaycan dilində adı misdir. Nisbat onun kütləsi 64-dür. 63.5 onu görə də biz burada bunu 64 kimi yəblədirik, bunu bilirsiniz. Sıra nömrəsi 29-dur. Oxdaşma dərəcələri -2 göstərə bilər, bir də 0-dan müsbət 4-ə qədər oxdaşma dərəcələrini göstərə bilər. Deməli elektronların təbəqələr üzrə paylanması 2 8 18 1 kimidir. Misdə bilirsiniz ki, həmin o uçurum hadisəsi müşahidə olunur. Uçurum hadisəsi nə olduğunu bilmirsinizsə, dövrü qanun, dövrü sistem bölməmisə bir göz ata bilərsiniz. Orada biz bunun haqqında ətraflı məlumat vermişdik. Və nihayet burdan geldik valens təbəqəsinin quruluşuna. Fikir verin 3d 14s1 normalda Burda elektronların e, ikisi S-də olmalı idi, qalan 19-u D-də olmalı idi, amma elektronlardan biri D-yə keçir, D-ni stabil konfiqurasiyaya keçirmək üçün. Ona görə də bu hadisə adlanır uçurum hadisəsi. Bunun haqqında detallı şəkildə digər video çaxda məlumatımız var, e, dövrü qanun bölməsinə aid olan video çaxımızda. Və bir də burdakı M hərfi də göstərir ki, mis metal xassəli bir elementdir. Tamam eləyirik. Misin təbirlətdə tapılan birləşmələri də var təbii ki. Çox hissəsi misin birləşmələri şəklindədir. Yalnız nadir hallarda mis külçələrinə də rast gəlmək mümkündür. Misin təbii birləşmələrindən gördüyünüz kimi kuprit var, mis parıltısı var, mis kolçeydanı bir də malaxit var. Burada formulalarını da onların hər birinin yerləşdirmişik. İndi isə alınması və fiziki xassələrindən başlayıq. İlk öncə mis parıltısından misin alınması prosesi ilə tanış olaq. Mis parıltısı əvvəlcə yandırılır, mis oksidə çevrilir. Sonradan da mis boksidələ mis parıltısının özüləriduksiya olunur. Mis və SO2 əmələ gətirir. Lakin bu üsulla alınan misin bir çatışmazlığı var ki, bu misin tərkibində qarışıqlar olur və ona görə də bu misi biz adlandırırıq qara mis. Təmiz mis isə təbii ki, elektroliz prosesi ilə əldə etmək mümkündür. Düzdür, biraz xərci çoxdur, amma həqiqətən də 99.9% təmizliyə malik olan mis lazımdır, xüsusilə elektronikanın və elektrotexnikanın tələbləri üçün. Bu zaman misin elektroliz üsulu ilə saflaşdırılması mütləq şəkildə tətbiq olunmalıdır. Və bir də burada fikir verim, bu saflaşdırılmadır. Yəni bu elektroliz dediyimiz e, üsulun bir qədər fərqli variantıdır. Burada saflaşdırma aparılır. İndi bunun detalları haqqında sizə məlumat vermək istəmirəm. Sadəcə bu adi duz məhlullarının elektrolizi deyil. Burada metal saflaşdırılır. Yəni bunu sadəcə bu şəkildə qeyd eləyək. Davam edirik. Burda isə fiziki xassələrinə gəlirik. Normal şəraitdə mis bərk haldadır. Ərimə temperaturu 1084 dərəcə Selsiidir, görürsüz. Burda qaynama temperaturunu görürsüz yenədə 2562 dərəcə Selsi. Sıxlığı var 8.96 və maye halda sıxlığı bir qədər daha az olur. 8.102. Görürsünüzmü? Maye halda sıxlığı bərk haldakı sıxlığından biraz daha azdır. Bunu da qeyd edirik. İndi isə kimyəvi xassələri və tətbiqindən danışırıq. İlkincə bilək ki, mis ə, adi şəraitdə passivdir. Amma qızdırıldığı zaman reaksiyaya girir. Məsələn, xlorla reaksiyasını görürsüz, oksigenlə reaksiyası, kükürdünlə reaksiyası gördüz bunları. Qatı sulfat turşusu ilə reaksiyaya girir, pasiv metallar kimi SO2 qazı ayırır. Nitrat turşusu ilə reaksiyaya girir, yenə bir pasiv metal kimi NO2 qazı ayırır. Durun nitratla reaksiyaya girdiği zaman NO qazı əmələ gətirir. Və burada malaxtin alınmasını görürsüz. Bu malaxt haqqında danışım. Deməli, misdən hazırlanmış heykəlciklər zaman keçdikcə havadakı oksigen, karbon qazı, su buxarının birlikdə təsirinə məruz qalır və nəticədə onların üzərində yaşıl rəngli belə bir örtük əmələ gəlir. Mis OH2CO3, yəni bax bu gördüyünüz örtük və bu da ə, həmin o heykəlciklərin zaman zaman niyə rənginin yaşıllaşmasını izah eləyir. Burda biz maraqlı bir reaksiya görürük. Baxın, mis sulfat məhluluna sink lövhəsi alınıb və məhlulun rəngi dəyişilib. Niyə? Çünki məhlulda həmin göy rəngli mis 2 müsbət ionları vermişdi. Məhluldakı mis 2 müsbət ionları qutardığı üçün məhlulun ionları metal lövhə üzərinə keçir, yəni bunu bilirsiniz özünüz və buna görə də məhlulun göy rəngi də zaman-zaman itir. Aşağıda reaksiya tənliyini də görürsüz, yəni nə baş verir orada. Sink elementi ion halına keçib və dəmir ionları isə bəsitala qayıdıb. Ə, sorry, misiyonları isə bəsit formaya qayıdıblar. Və burada biz misin tətbiqini görürük. Baxın, çoxlu tətbiq sahələri var. Bu diaqramı bir nəzərdən keçirək. Building construction, yəni tikinti və konstruksiya işlərində 43% mis tətbiq olunur. Elektronikanın tələbləri üçün 19% mis tətbiq olunur. Yəni ümumiyyətlə misin 19% orda tətbiq olunur. Sonra transportation equipments, yəni transportasiya alətlərinin Negliyat vasitelerinin hazırlanmasına bile diye. o 19 faizi tətbiq olunur. Sonra customer products müştəriyə göndərilən müxtəlif məhsullar şəklində 12 faizi tətbiq olunur. Ma e, machinery, yəni mexanikanın tələbləri çündə 7 faizə yaxın MIS tətbiq olunur. Fikir verin, ən böyük MIS istifadə olunur construction-da. Bu da xüsusilə mən istədiyim dəniz, e, dənizdə, yəni sualtı qayıqlar olsun, gəmlər olsun, onlarda daha çox bundan, yəni MIS-dən istifadə olunur. Çünki e, məsələ təkcə dəniz suyunun aqressiv təsirinə dözmək deyil, orada başqa məqamlar var amma bilincə, yəni əsas istehsalat oradır. Yəni əsasən ora sərf olunur. Və davam edirik. İndi isə sinklə tanış olaq. Bu gördüyünüz sinkdir. Sıra nömrəsi 30, nisbi atom kütləsi 65-dir. Və gördüyünüz kimi oksidləşmə dərəcələrinə gəlincə -2, 0, +2-ni göstərir. Yəni mən 0-dan +2-yə qədər dərəcələrin hamısını göstərir. Mənfi -2 ayrıdır. Elektronların təbəqələrzə paylanması 2 8 18 2 kimidir. E, sink Sinkum, yani al-maaddə sink Azərbaycan dilində addadı. 3d 14s2 də valent təbəqəsinin quruluşudur. Bu da gördüyünüz sinkdir, amma biz laboratoriyada onu çox zaman belə görürük. Sink tozu adlandırdığımız toz alında çünki reaksiyalarda biz onu adətən bu şəkildə istifadə edirik və o da sink tozudur. E, Təbiətdə də iyilik ki sink yalnız birləşmələr şəklində rast gəlinir, çünki kimyəvi cəhətdən yetərincə aktivdir. Birləşmələrindən sfalerit və qalmayı burada misal üçün biz göstərmişik. Alması və fiziki xassələrinə gəlirik. Ehtiyac zamanı sink sulfid əvvəlcə oksigen iştirakında reaksiya daxil olur və sink oksidemə gəlir. Sink oksiddə kömürlə reduksiya olunur və sink bu şəkildə cəlbə salda alınmış olur. Burada biz e, proses görürük. Bu proses əslində bizə yad bir proses deyil. E, dəmir istehsalına oxşuyur. Baxın bu domna peçinə bir qədər oxşuyur onun quruluşu. Lakin bu peçin işi dəmir almaq deyil, məhz nə almaqdı? Burada fikir verin. Sink, fikir verirsizmı bura? Qurğuşun fikir verirsiz. Sink, qurğuşun qarışığından ibarət bir əlantini almaqdır. Yəni peçin içərisindəki emal prosesindən əsas iki məhsul alınır: sink və bir də qurğuşun. Detalları ilə özünüz tanış ola bilərsiniz, amma mahiyyətə həmin o, orada bizim öyrəndiyimiz prosesə çox bənzər, o şəkildə gedir. Davam edirik və burdan biz onun fiziki xassələri ilə tanış olmalıyıq indi. Normal şəraitdə agregat altta birincə bəlkdir. Ərimə temperaturu 419 dərəcə Selsisdir. Bu o deməkdir ki, o çətin əriyən deyil, çünki 1000 dərəcə yoxdur ərimə temperaturu, bunu bilirsiz. Qalnama temperaturu 907 dərəcə Selsisdir. Sıxlığı isə 7.114 qram kub santimetr. Mayı halda sıxlığı biraz daha aşağıdır, 6.57 qram kub santimetrdə mayı halda onun sıxlığıdır. İndi isə kimi bu xüsusilləri və tətbiqi ilə tanış oluruq. İlk öncə sinkin xlorla reaksiyasına baxırıq. Sink xlorid əmələ gəlir. Oksigen reaksiya təbii ki girir, kükürdlə reaksiyası var, sink su buxarı ilə reaksiyaya girir və sink oksid və hidrogen əmələ gətirir. Mən orada metalların fəalılıq sırasını keçəndə demişdim ki, aktiv metallar su ilə adi şəraitdə, orta aktiv metallar su ilə qızdırıldıqda reaksiyaya girir, pasiv metallar isə ümumiyyətlə su ilə reaksiyaya girmir. Sink də təbii ki orta aktiv metallar qrupuna aid olduğu üçün su ilə daha doğrusu su buxarı ilə qızdırıldıqda reaksiyaya girir. Xlorid turşu ilə reaksiyasını görə bilirsiz burada 20 dərəcə C-də gedir, sink xlorid və hidrogen amilə gətirir. Sink amfoter olduğu üçün həm də qələvilərlə reaksiyaya girir. Fikir verirsiniz bu əhrinti ilə gedən reaksiyasıdır bunun və bu da məhlulda gedən reaksiyasıdır. Və bu sinki amfoter element kimi alüminiumdan fərqləndirən reaksiyadır. Alüminium bu reaksiyaya girmir. Yəni amonyakla bu şəkildə kompleks birləşmə əmələ gətirmir. Bunu ancaq sink eləyə bilir. Bu da onların fərqi olsun və sinkin tətbiqi. Fikir verirsiniz burada. E, galvanoplastikada, yəni galvanik ə e, kaplamada, yəni örtüklərin hazırlanmasında istifadə olunur 52%. E, sonra burada müxtəlif hə tavanların, tavan demiray, dam örtüklərinin üzənməsi üçün 9% yaxını istifadə olunur. Ondan sonra a, avtomatikanın, yəni elektrik və hardware industry-nin tələbləri üçün 14% istifadə olunur sonda burada die casting alloys var. Die casting alloys xüsusi bir növ ərintilərdir. Bunun haqqında ətraflı danışmaq lazımdır. Amma bilin ki, o bir ərinti növüdür. Həmin ərintilərin hazırlanmasında isə 13 faizi istifadə olunur. Birləşmələr şəklində isə cəmi 8 faizi, digər bütün tətbiq sahələri isə onun götürür 4 faizlik bir tətbiqini. Və birləşmələr dediyimiz zaman o birləşmələr istifadə olunur əsasən tibbdə və deməli boyaların müxtəlif tipləri dəmalə poliaların və müxtəlif tibbi vasitələrin hazırlanmasında da həmin o birleşmələrdən istifadə olunur. Oksidləri və müxtəlif kimyə birləşmələri. Bu da bizim az öncə nəzərdən keçirdiyimiz reaksiyadır. Burada da az öncəki reaksiyaya oxşar olaraq, oxşar deyəndə yəni eyni reaksiyadır. Sadəcə bu reaksiya sinklən misin iştirakında getdiyi üçün bunu həm mis bölməsində, yəni mis mövzusunda vermək olur, həm də sink mövzusunda vermək olur. Həmçinin laboratoriyada da bunu çox rahat aparmaq mümkündür. İndi isə xromla tanışlığa gəlirik. Baxın bu xromdur, gördüyünüz kimi təmiz aldadır. Bu isə xromun haqqında bizim bilməli olduqlarımızdır. Xromun nisbi atom kütləsi 52-dir. Sıra nömrəsi 24-dür. Kimyəvi simvolu xrondur, chromium elmadır, xrom Azərbaycan dilində adıdır. Elektronların təbəqələ üzrə paylanması 2 8 13 1-dir və elektronları valens təbəqədə isə 3d5 4s1 şəklində yerləşir. Yenə də elektron konfiqurasiyası dəyişilmiş elementlərdən biridir xromda. Normalda bu 5 elektronlardan biri 4d-də olmalı idi bu çöl təbəqəni tamamlamaq üçün, amma bunu energetik stabil hala gətirmək üçün, yəni d yarım səviyyəsini stabil hala gətirmək üçün elektronlardan biri ora keçir. Bu da uçurum hadisəsi biz onun haqqında danışmışdıq. Yenə də dövrü sistem, dövrü qanun bəslində. Burada M hərfi göstərir ki, metal xassəli elementlə oksidləşmə dərəcələrinə gəldik. Ki, yetərcəncə geniş bir diapazonda da əvvəla -4-ü göstərir. Ondan sonra da -2-dən +6-ya qədər bütün oksidləşmə dərəcələri də məlumdur xrom üçün. Və bu da xromun birləşmələridir. Xrom təbiətdə əsasən birləşmələr şəklində rast gəlinir. Əsasən bunu da qeyd edəlik. Xromlu dəmir var, bir də xrom oksidləri var bu şəkildə. Ə, ümumiyyətlə bizim dəmir istəsi altında xrom dəmirə qarışmış şəkildə olur və biz onu oradan ayırmırıq. Niyə ayırmırıq? Çünki dəmirə əlavə mexaniki əmlak xüsusiyyətləri verir, yəni polada təbii ki, və bu da bizə sərfləyir, həm də korroziya davamlılığı verir deyə biz onu oradan çıxartmaqda elə də maraqlı deyilik. Ümumiyyətlə dəmirlə xromun xassələri də oxşar olduğu üçün o bir qədər çətinlik törədir onun yaxın çıxarılması oradan. Alınması və fiziki xassələrinə gəldik. Burada xromlu dəmirdaşı, xrom, xromlu dəmir dediyimiz o birləşmədən kömür vasitəsilə reduksiya olunur, xrom və dəmir əmələ gəlir və həmçinin həmin redüksiyanı daha təmiz xrom almaq üçün alüminiumla da aparmaq mümkündür. Burada gördüyünüz kimi belə bir reaksiya aparmaq olar. Fiziki xassələrinə gəldiyiniz zaman normal şəraitdə bərk aldadır. Ərimə temperaturu 1907 dərəcə selsiz, qalınma temperaturu 2671 dərəcə selsizdir. Sıxlığı 7.19 qram kub santimetrdir. Maya halında isə sıxlıq düşür 6.3 qram kub santimetrə. Bunu da biləsiniz. Və kimyəvi xassələri və tətbiqi başladıq. Xrom sulfat turşularla reaksiya verir, xrom sulfat və hidrogen əmələ gətirir, e, xlor turşularla da reaksiya girir. Amma burada bir məsələ var ki, bu reaksiyalar elə haydiyəndə getmirlər. Niyə haydiyəndə getmirlər? Çünki xromun zəhrində onu oksidləşmədən qoruyan oksid təbəqəsi var. Ki bu oksid təbəqəsi sinkdə də var idi, mən qeyd eləmədim onu. Bu oksid təbəqələri o metalları müəyyən qədər oksidləşmədən qoruyurlar və xromda bu təbəqə o qədər güclüdür ki, onu turşulardan da qoruyur, amma çox dözə bilmir. Yəni müəyyən qədər bu turşuların duru məhlulunda saxlanılandan sonra reaksiya baş virir və gördüyünüz kimi xromun 2 valentli birləşmələri əmələ gəlir. Və xromun 2 valentli birləşmələri güclü redüksiyecilərdir. Burada da fikir verirsiniz, həmin o redüksiyaçı xüsusiyyəti göstərilib, özü keçib xromun 2 valentli birləşməsindən xromxloridə və gördüyünüz kimi burada bəzi başqa reaksiyalarda başqa dəyişikliklərə də səbəb olub. Reaksiya tənliyini görürsüz. Xrom oksigenlə 2000 dərəcə C temperaturda reaksiyaya girir və xromun oksidini əmələ gətirir. Xlorla da reaksiyaya girir. Xrom xlorid birbaşa reaksiyalar da bilirsiz. Yəni elementlər 3 valentli. Bazarlığı da yuxarı valentliyinə qalxmağa çalışırlar. Məsələn, dəmirdə də belə idi. Hidrogen xloridlə xrom xlor e, sorry, dəmir xlor 2 verirdi, amma birbaşa xlorla reaksiyaya girdiyi zaman dəmir xlorid 3 verirdi. Onu da ordan yadınıza salıram və tətbiqi hamınıza məlumdur tökmə xrom disklər bəli həmin o tökmə xrom disklər həmçinin maşınların ön hissəsində e, damper dəyişsiz ona desən həmin o damperlərin də hazırlanmasında Ə, xrom tətbiq olunur. Yəni orada da böyük miqdarlarda xrom istifadə olunur. Yəni müasir maşınlarda həmin bamperdə səf eləmirəmsə elə polimer materialdır, amma ənənəvi köhnə sovet maşınlarında bamperlər xromlan hazırlanırdı. Və burada da biz boyaları görürük. Xromun özü yox, birləşmələri boyalar şəklində istifadə olunur və sarı rəngli çox maraqlı bir boyalar əmələ gətirir. Və mən düşünürəm ki, bəli, bitdi. Burada quiz kuyuz var. Quizə bilirsiz. Yəni də işliyin, nəticəniz 80%-ın aşağııdırsa, qayın video çarXiv-i bir də o izləyin və sonra quizimizi bir də işləyin. Əə, diqqətiniz üçün təşəkkür eləyirəm. Növbəti video çarXiv-larda görüşənə qədər deyirəm. Hələlik.